gələn soldasyonun silahı gəlir. Yenə ki, silahsız gəlir. Bu, elə belə baxış döyüldü bu silaha və onun hazırladığı veçmiş olan baxışıdır. İndi bir qazılınca gələcəklər. Siz də kim nə təhzirdir, elə də götürüb gəlməyinlə bəyir. Şəxsən bizdə və üstələm, şəxsən 5-ci batalyonda hansı xozvoddan tutmuş, nəyə qədər yox, 5-ci batalyonu hamısı normal vəziyyətdədir. Hamısı bilirəm, özüm gördüm sərsərdə orada hazırlığın. 1-ci batalyonu, 5-ci batalyonu açıq. Yox da, mən dedim bəziləri, demədim hamısı. Mən dedim bəziləri kim nəzər bilib, elə də götürüb gəlir. İndi bizim məqsədimiz, qulaq asırma, bizim məqsədimiz orada biz biraz sert yük aldık ki, bəzi ağzamı deməli, çox qorunmalıdır. Ondan sonra biraz ləng etdilər, onu da götürüb gedirdilər. Nail də çıxdı getdi. Burada deməli, qalan xat cəbhəsi ilə biz. Ayrı heç kəs yoxdur. Ona görə də bizim üstümüzə məsuliyyət yaman çox düşür. Postlarımızı birinci məsələ odur ki, möhkəmlətmək bu iki günün içində. Tam hazırlaşmaq. Deməli, polk ardından hərəkət eləsə, bir yerdə hərəkət edəcək. Bir yerdə hərəkət edəcək, postlarımızı saxlamaq şərtiyim. Bu məsəl üçün, özlə mən işləyimə görə bəlkə də surət ya bir gün gəldi, ya sər bizim imeni polka, komandir polku. Ona görə də, gəlib həqiqətən də qoy görsün ki, polkdan başqa burada ayrı bir şəxs yoxdur. Polku da dağıtmaq o idi ki, deməli, Ağdamda haydi, Parmirovat olunca ki, batalyon Ağdamda verilir. Ona görə də axşam da gördük ki, 17-ci məsələsi nədirsə, Naxçıvan, Füzuli Ağdam adı çəkildi. Ona görə də biz möhkəm olmalıyıq. Döyüşə hazırlaşmaqla bərabər postlarımızı saxlamalıyıq. Bəlkə elə ola bilər ki, heç döyüşə getmədi. Amma postlarımızı hamısı saxlamalıyıq. Sonra kimin postlu adamları varsa, əgər briqadadan nümayəndə gəlirsə, bizim nümayəndəmiz olacaq, büyüyündən burada qrafası vurulacaq. O nümayəndə onun yanında olmasa, buraxmasın. Əvvəl salamda belə oldu. Gəlir tərifliyə gedirdi onları. Deməli, mən onların şərtimi kəsdim gecə. Onlar oradan zəng edir, bura örgənir. Burada bilirsiniz ki, postu yox ama. Burada orası da qaçlar. At gəlsin, sabun. Məsələn, günləri Allah verdi, deyir Allah verdi, maşını olacaq onu, çıxırsan filan yeri orada görüşək, gedirik filan yerdə postu yox. Belə olacaq. Çünki gəlir özündən raport yazıb qoyur, biz onunla razılaşmırıq, heç posta getmir. Bərdən bir saldırınca soruşur ki, orada neçə nəfər adam var? Deyir, 3 nəfər. Elə götür, yazır ki, müqaminin qabağında 3 nəfər var. Ona görə də ancaq indən belə gələn nümayəndə bizim nümayəndə ilə kombatlar, eşidən komandir oturur. Bizim nümayəndə yanında olmasa, buraxmışsınız postu. Onu da gəlir, bizim nümayəndə gəlir, birinci İbrahimi tapır. Deyir ki, İbrahim, mən göndərirlər ki, postu yox olmadı, öz başına vurub getmir postdan. İbrahim də öz adamın ya qoşur, ya dujonusunmu, ya nə komandir otasınmı, deyir, gedin postu yoxluyun, gəlir. Belə olur, yoxsa öz başına işit gedib oranı yoxlamamaq. Bu iki. Sonra. Komandir dedi ki, sonra. Qalmışı da oldu ki, bu icazə məsələsini qutardı. Bir müddət. Ona görə də icazə verəndən sonra dəcələrə Şuşanın haqqı çana salır. Ağdamda icazə verdilər, sonra da dağıtdılar, verdilər. Oldu. İndi komandir nə deyəcək, nə deməyəcək, bilmirəm. İndi keçin yerinizə. Komandir sözlü qoruyacaq. Bax, düzlən! Gracias.
Ben şalvarım sen boyacağım abi inşallah. Ben ortanı dışa girip başını diyor. Gözün görmüyor. Valla bize bakıp ya. Bize bakıp olmayacak. Allah hayır versin. Allah hayır versin. suratlara bak, konkret bu. İkinci suratı izahat alacağım. Komandör batalyonundan. Bəli. Özle gelmiyoruz. Gelmiyor. Sen ne gibi geçtin? Saat ortamında uzun dereye tanışmıştık. Oraya geçtim. Ben akşamdan akşam, emri değişmişim ki buraya geçtim. Burada geçtim. Bəli. Sen ne geçtin ben derim de? Hayır, maaş kim demiyor. Sen o siyasi var, kim gece olursa. Bu uğraşı getirsen burası burası. Aydındır. Aydın. Sayın olursa. Şimdi gelirdik maşın tekeri bıraktı. Tezden bize maşın değiştirdik. Yani cehenneme bırak sen tekeri. Onu yürüyle gidiş. Barosu 1, 2, 3, 4. 4 tane komandantın zaten namuslarımız olsun. Aydındır. Aydın. Ciddi surette. Bırak kalkoz bazarı açmışsın. Bu ne de? Demiş ki saat 10 zaman aç. Sen 10 yasında burada olmalısın. Diğer ama 11, 11 yasında olmalısın burada. Kutardık. Artı cebet malaz bir yol. Tekerin bırakın. Ne yapıyoruz? Problemi bu. Bu kişinin anlatar o. Gece saat içeri mi ile danışanlar? Saat içeri. He. Danışıp komandir, ne tanıdık değil mi abi? Ondan buraya gelsin abi. So. Konkret sohbet budur. Herhalde önce provokat çıkardı, orada başına da girerlisiniz. Ne sene var sohbet misin? Neydi lan hanım? Fuzuli. 160. Ne sene var Cemil? Ben getirmişim yoldaş komandir. 160. O siyanı bırak. Sırada dövüşme abi. Ha, Allah sana söylesin. Ne sene var sohbet? Ne sene var dövüşme? 160. 50 neferimiz burada. Sen ne için verdin? Cemil. Yemeğini sen verdin. Yaralı zaten 186 nefer. 186 demeyeyim ben yaralı demirem. Ne için afarsan da çörek yer batalyonda. 125. Ha niye kalan alı be? Postalı yaralısı. 50'si postalı. Yanında yaralısı yok mu hiç arıyor. 100. Ne için nefere sen yeme alsın. Ne için nefere alsın. 125 nefere. Onun 50'si postalı. 75 anı be. 50 nefer buradadır kalan nelerdi. 25 nefer senden ne aradı? Nerede? Bak sizin.
Ben de 50 nəfər buradaydı, arxadan gələnləri bilmirəm, bunu bilmək, sonradan gəldim. Posta neçə nəfər uşaq durur gündüz? Posta bizdə şoxdur, posta gücüdür. Gecə komissiyalı burada, 230-dan? Bu gecə. Bəli. Bu gecə, heç kim, mənim səhərəcən özüm olacaq. Bu aksiyada neçə nəfər durur? 100 nəfər. Hə? 100 nəfər. Bu saat posta 100 nəfər adam durur sənə. Gedəcəm, mağa bak, buradan qutlanasın, sənlə beraber ora. Olmazsa mənlə incimə gəlir. Burada neçə nəfər? 53 nəfər. Cəmisizdə neçə nəfər? 178. 230-dan da yazmışsınız, 53-ü. Hospital kaçıb. Neçə nəfər nadı boşdur? 30 nəfər o satıblar. Daha orada sakit ol, hə? Faktiki, çörək yanadan neçə nəfər? 130. Çörək yanı 230. İkinci rotanın yarısı. Ondan İspisokta 230, onun içindən Qospital var. 21 nəfər. Mən onlardan razı 21 nəfər, elə mi? 20 nəfərdə yarısınız ki, qaçır. Onun hamısının içindən çıxmır onun. 170 neçəsi qalırdı, mən yeri başa çıxmıyordum. Yazmışsınız oradakı nariyat falan bəsməkən. Opsiyon, sizdə deməli 180 nəfər adam çörək yiyir. 180 nəfərə bugünlə belə gözləyir. Çünki yazmışsınız 230. İstəyəndə 230 adımın siyasını yazırsınız, 20-si qospital, 20-si qaçıb. Obşim, yenə deyirəm. Bax, dəyək filan. Hər 230 nəfərə elə bir lobo komanda batalyon produkt alırsa, öz-özünü eləyir. 230 nəfər iştirak eləməyə. Öz-özünü eləyir, 230 nəfər alan. Hər olmasa, 10 nəfərdən, 20 nəfərdən bir şey çıxmaz, gələn də deyir ki, bax, bir belə nədə bu istəyir o. Konkret lazım deyirəm, ama 5 nəfərin altı yemək verəcəm, bu başqa şeydir. Yazır 250 nəfər, 450 nəfər adam çıxır. Nədir bu qədər? Mən yoldaş komandiri, cəzə qızlayı, cəzə versin, deyim. Mən öz yoldaşlarıma şəxsən bir şey tövsiyə edirəm ki, əgər BOK tərəfindən, komandir tərəfindən əmir verilibsə, elə birinci buradan başlayır. Az da az, çoxdur çox, kim gələcəksə, vaxtında gəlsin. Bəli. Saat 10-a 5 dəqiqə qalmışsam, mən buradayam. Hamısı ayaq üstə dayanıb. Gözlə gözlərim ki, bunlar gələcək. Bu belə olmaz axı, bizim də qıçalarımız var. Yəndamızdan bax, əmir sürətli deyirəm. Bugünən etibarən, əgər mən desəyim, saat 11-ə yaşam bura, gəlməyənsən, uğraşam batalyonda var, kardeşim. Komandir batalyonda, komandir ota kimdir, mənim üçün dəxli yoxdur. Qardaş, siz heç kəsində ayağına verin. Aydın da, görürsən ki, düz. Sizi mənə kimin ayağına verin? Sən heç kəsində ayağına vermiş, həmən belə tutur. Hansı bir dəyəcək mənim ki, özümüz. Daha demiş ki, özümüz. Bu da sürəyək ki, bir qardaşım vuruşmayan özümüzdən nədir? Bir-birini deyişdirirsə o hürmətsizlikdir. Sizdə bardaqdır, bir borsan danışma. Sən onun adı ne bardaqdır. Hani oşalar, 3 kilolar ordacından ölübdü. Sonra efirde mənə danışırdı ki, bizə yemək gətirən yoxdur. Sən də danışsın onu. Sənin batalyonun uşaqlarıdır, postulanlar. İminlər, iminlər bilər. 20 dənə nəsənin var orada, 20 dənə. Onun içində 2 dənə üstündə qeyrət işləyir. Qalan hamısı elə belə get gəldi. Vay deyəsən sən onu. Komandir, indi bu, mən indi bir şey deyəm, onu nəzər alın. Nimmedlinə deyirəm, bax işləməyəni oradan azad elə o vəzifədən. Nimmedlinə, yoxsa sənin özü başını oynatacağım mən. Aydındır mı? Azad elə, işləmir o uğraş. Yatıb başçıları qoyasın burada. Konkret söhbət budur. Tutardım ondan da. Vəzifəni tutur, gelir arvadın yanında yatır və bir şey oldu, hopuslu, saldat acıdan yol posta. Bəs onun tokasını aldı, bəlkə olsun ki, o uğraş gedir posta dursun da. Nizam intizamı özümüz pozuruq. Sonra saldada başlayır deməyə. Konkret söhbət budur, qardaş. Əgər bir məqsədisə, belə olmaq lazımdır. Saldatın yeməyin vaxtı-vaxtı çatılmaz posta. Saldatın yeməyin vaxtı-vaxtı tap verir, bilmirəm. Yerin altına da mənlik deyilir. O saldat posta olanda davon olsa ki, hə, mənim komandirlərim, mənim arxamda dururlar. Aydındır. 3 gün, 4 gün o 6-cı batalyon uşaqları postdan zəng elə ki, bəs 3 gündür deyir bizə də yemək gətirmirlər. Əgər o uşaqlar buradasa çıxsın desin onların biri. Qoy çıxsın desin. Mən çünki dünən axşam da bir-bir hamısından soruşmuşam ki, kimdir narazı, kimə verilmi, qoy desinlər. Konkret mağbirdən əgər. Eşit, sənə çanışda bak. Özün o batalyonunda olmasan, bir nəfər onların içində komanda batalyonu seç, maradın adam adama lazımdır, onlar komanda batalyonu olmaz. Aydındır. Bir dənə qeyratda olan seç, qoy işləsin o uşağa. Nəyə görə bəzi uşaqlar onun üstündə bədbaq olsun, geçsin. Batalyonun adı bir ağır olsun. Povranın gözünü çıxardıram mən. Onların gözünü çıxardım uşağın gibi. Sənin batalyonun batalyonun nə tərə qeyrət doğulandı. Onlar mənlə hər tərəfdə olubdur. Onu mən biləm. Amma bində orada bardaqdır, qardaş. Nəyin üstündə? Hamı öz vəzifəsi tutub, vecinə damı ki, nə var, nə yox. Yev üçün öz kevindən saldat postajına yox, hadi de. Bak, bu kişilikdəndir. Buna kimi qeyrət yol verə bilər? O sərəcəm marozun qabağında durur. Hansı bir şəxsin qeyrəti ona yol verə bilər? Heç bir şəxsin, mənə şəxsin özümü deyirəm.